Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Kanal 13-ün efirində sizin həkim verilişidir. Bugün biz autizm sindromundan, autizm xəstəliyindən bəhs edəcəyik. Qonağımız Uğur İnkişaf Mərkəzinin psixoloqu Kəmalə Əliyevadır. Xoş gəlmişsiniz, Kəmalə xanım. Kəmalə xanım, bugün biz autizmdən bəhs edəcəyik. İlk sualım belə olacaq ki, autizm nədir? Autizm uşağın dil, sosial, ünsiyyət bacarıqlarını pozan bir haldır. Autizm haqqında biz geniş danışa bilərik. Autizmlə uşaqlar belə deyək də, ilk 3 yaş dövründə, yəni erkən uşaqlıq dövrü adlanır. Artıq bu yaş dövründə biz dəqiqləşdirə bilirik ki, bu uşaqda autizmin əlamətləri var, yəni autizm problemindən əziyyət çəkir. Biz autizm nədir deyəndə, autizmli uşaqlar, məsəl üçün, hansı əlamətləri olur, onlardan danışa bilərik. Autizmli uşaqların göz kontaktı olmur, autizmli uşaqların nitq bacarıqları zəif olur, nitqləri gec inkişaf edir və yaxud nitqləri olsa da bundan ünsiyyət kimi istifadə etmirlər. Yəni, nitqi var, bu exhalaliya şəklində ola bilər. Exhaliya nədir? Exhalaliya təkrarlanan nitq deməkdir. Yəni, bir sözü dəfələrlə təkrar edir. Məsəl üçün, o uşaqlara sual verəndə ki, adın nədir? O, adının əvəzinə, o da səninlə birlikdə eyni sözü təkrar edir. Adın nədir? Cümləni olduğu kimi təkrar edir. Bu cürlə nitqləri olur. Yəni, o nitq, belə deyim də, onların gündəlik həyatlarında onlara maneçilik törədir, onlara kömək etmir həmin nitq. Və autizmli uşaqların bir sıra başqa xüsusiyyətləri var. Məsəl üçün, onlar adlarına reaksiya vermirlər, eşidirlər. Onların heç bir eşitmə problemi yoxdur. Pseudokarlıq deyilir, yəni yalançı karlıq. Bəzən valideynlər şübhələnirlər ki, uşağımda ilk dövrlərdə elə bilirlər ki, eşitmə qüsuru var. Amma gedirlər həkimə, yəni heç bir eşitməsində problem yoxdur, tamamilə eşidir. Sadəcə adına reaksiya vermir. Bu, duyğu pozuntusudur mu? Yəni, heç nəyə, məsələn, emosional heç bir şeyə reaksiya vermir, adını çəkirsən, reaksiya vermir. Çox gözəl bir məqama toxunduz. Autizm və uşaqlar, məsələn, qarşıya belə bir sual çıxa bilər ki, niyə bu uşaq eşidir, adına reaksiya vermir? Niyə bu uşaq əlini isti bir şeyə toxundurur, amma əlini geri çəkmir? Yəni, bunu hismi etmir, nə baş verir? Niyə bu uşaq maşın gəlir, yoldan çəkilmir, qorxmur? Niyə bu uşaq təhlükələrin fərqinə varmır? Bunları biz fiziyoloji olaraq araşdırsaq, bizim beynimizdə müxtəlif hissələr var ki, o hissələr bizim hər bir hərəkətimizə cavab verir. Məsəl üçün, bizim beynimizdə amigdala adında bir sahə var. Həmin o amigdala bizim, belə deyim də, bütün həyəcanlarımızı, qorxularımızı, sevinclərimizi, bax, o bölgə idarə edir. Və araşdırmalar göstərir ki, autizmli uşaqların beynində, o amigdala hissəsində sinir hüceyrələri azdır. Yəni, informasiya ötürülmür beynə. Bəli, ona görə də bu uşaqların davranışı bizimkindən fərqlidir. Biz tutaq ki, bir maşın gəlirsə, həmən geri çəkilirik, bundan qorxuruqsa, autizm uşağı bunun fərqində deyil. Asanlıqla özünü təhlükəyə ata bilər, çünki onun amigdalası bizim beynimizdəki amigdaladan fərqlidir. Və yaxud duyğular dediniz. Bu uşaqlar başqalarının hisslərini anlamaqda çətinlik çəkirlər. Məsəl üçün, kimsə ağlayır. Yəni, empati hissi olmur bunlarda. Empatiya nədir? Açıqlayın bu termini. Özünü başqasının yerinə qoya bilmək, onun hisslərini anlaya bilmək. Baxın, görürsünüz, məsələn, biz həyatda dəfələrlə olub özümüzü kimlərinsə yerinə qoyuruq. Onu kimi fikirləşirik ki, biz olsaq necə düşünərik, nə edərdik. Amma autizmli uşaqlarda bu bacarıq olmur, empati bacarıqları olmur. Onlar empatiya qura bilmirlər. Yenə də bu amigdala ilə əlaqədərdir. Bu, məsələn, başqasının yerinə özünü qoymaq bir başqa. Bəs autizmli uşaqlar, heç olmasa, məsələn, özlərini düşünmək qabiliyyəti varmı? Yəni, özünü hər hansı bir... Özlərini bilirlərmi? Həm, öz mənini, özünü təhlükəyə atmamağa cəhdir. Məsələn, yəni, özünü təhlükədən qorumaq hissi də mi yoxdur onlarda? Yox, onlar demək olar ki, belə deyim də, bir də autizmin bu əlamətlərindən sayanda mütləq deyil ki, o əlamətlərin hamısı eyni uşaqda olsun, bir uşaqda olsun. Ola bilər ki, bu əlamətlərdən hər hansı, məsələn, biri iyə qarşı aşırı həssas ola bilər, digəri iyə qarşı həssas olmaya bilər. Yəni, belə bir məqamlar da ola bilər. Yəni, uşaqdan uşağa dəyişir bu xüsusiyyətlər. Sadəcə müəyyən
əlamətlər var ki, məsəl üçün, tutaq ki, dediyim kimi, sosial etkiləşimi yoxdur bu uşağın. Demək ki, o burada artıq problem var, göz kontaktı yoxdur. Demək ki, artıq burada, yəni bunlar ən başlıca əlamətlərdir ki, biz bunları ilk növbədə bunları sual veririk valideynə və yaxud uşağı müayinə edərkən ilk növbədə bunlara baxırıq. Ki, hansı yaş kateqoriyasında, məsələn, hansı yaşda valideyn artıq uşağı özü birinci təhsis qoyur ki, mənim uşağımda autizm sindromu var və sizin yanınıza gətirir. Yəni, valideyn ilk olaraq bunu nədən bilə bilər? Bilirsiniz, bu valideyndən valideynə fərqli olaraq dəyişə bilər. Bəzən uşağın 4 yaşı ola bilər, 5 yaşı ola bilər. Biz, məsəl üçün, ona bu uşaqda autizmin əlamətləri var dediyimizdə valideyn qəbul etməyə bilər. Yəni, o artıq valideyninin mariflənməyindən asılıdır. Bu da biraz kifayət qədər, belə deyim də, mariflənmə zəif olduğu üçün valideynlər əfsuslar olsun ki, bir o qədər fərqinə vara bilmirlər. Uşaq birinci uşaq olanda daha çox çətinlik çəkirlər. Əgər bu problemli uşaqları ikinci və yaxud üçüncüdürsə, nisbətən onlar birinci uşağın inkişafını gördükləri üçün onu müqayisə edirlər. Aha, burada nə isə bir problemin olduğunu dərk eləyə bilirlər. Amma bu, bəzən birinci uşaqlar olanda valideynlər çətinliyi çəkirlər. Nələrdən bilməlidirlər ki, qavramaq istəmirlər. Aha, bəli, onu qəbul etmək istəmirlər ki, nə isə bu uşaqda fərqliliyi var. Nədən bilə bilərlər ki, valideynlər, mənim uşağımda artıq nə isə inkişafdan geri qalır, fərqliliyi var nə isə? Bunu nədən bilə bilərik biz? Baxın, bir yaşına yaxın uşaqlar artıq müxtəlif əlamətlər var ki, o normal inkişaf dövrü keçirdən uşaqlarda mütləq olur. Məsəl üçün, canlanma kompleksi. Aktiv olur, hə, uşaq? Canlanma kompleksi nədir? Deyəlim ki, uşaq anasının qucağındadır. Tutaq ki, atası evə gəldi. Həmən o uşaqda bir hərəkətlənmə yaranır və o bu hərəkəti edir. Yəni, atasına doğru əyilir və ona doğru gedir. Bu, belə deyim, psixologiyada canlanma kompleksi deyilir. Bu yaş dövründə uşaqlarda çox diqqətimizi çəkir. Uşaq qonşunun qucağındadırsa, ananı görən kimi ona doğru əyilir, onu istəyir. Autizmli uşaqlarda bu canlanma kompleksi olmur demək olar ki. Ondan başqa, biz bir yaşından sonra ortaq diqqət deyilən bir anlayış var. Ortaq diqqət nədir? Məsəl üçün, biz tutaq ki, uşaqımızla gedirik, çox rastımıza gəlir elə şeylər. Uşağımızla birlikdə gedirik, uşaq bir barmağı ilə quşu, iti, maşını, artıq onun diqqətini nə çəkibsə, göstərir onu. Onu bir barmağı ilə göstərir və valideynindən diqqətini ora çəkmək istəyir. Bu, ortaq diqqət deməkdir. Autizmli uşaqlarda bu 2 yaşında, 3 yaşında da hətta formalaşmır. Yəni, təlim prosesində bunu formalaşdırırıq. Yəni, spontan olaraq normal uşaqlardakı kimi getmir. Yəni, bunu mütləq kənarda müdaxilə əsasında. Nə qədər vaxt alır sizdə, məsələn, o uşağı istədiyiniz həddə çatdırmaq üçün? Bu da fərdi məsələdir. Yəni, bunda da uşaqlara fərdi şəkildə yanaşırıq. Ümumiyyətlə, bizim psixoloqun qəbuluna uşaq gələndə ilk növbədə biz onu dəyərləndiririk. Əgər uşaq o 36 aya qədər yaş dövründədirsə, 1 yaş 8 aylığından artıq xüsusi bir metodika var. Onu valideynlərlə işləyirik. Suallardır. Chat deyilir ingiliscə bunun adı. Nədir burada? Valideynlərə suallar veririk. Uşaq deməli necə doğulub, hansı mərhələləri keçib, özümüz üçün qeydlərimizi tuturuq və ondan sonra ortaya bir tablo çıxır mütləq. Əgər 36 aydan yuxarıdırsa, xüsusi bir dəyərləndirmələr var. PEPAR deyilən, məsəl üçün, biz ondan istifadə edirik. Nədir bu PEPAR? Biz bilirik ki, psixologiyada testlər necə olur? Konkret olur. Orada təlimatları dəyişmək olmur. Yəni, mümkün deyil. Psixologiyada buna icazə verilmir. Təlimat necədirsə, o şəkildə uşağa verilməlidir. Amma biz dedik ki, autizmli uşaqların anlamasında, qavramasında problemlər var. Və PEPAR belə bir testdir ki, xüsusi olaraq bu uşaqlar üçün yaradılıb və biz onun təlimatını istədiyimiz şəkildə edə bilərik. Yəni, təlimatını dəyişdirə bilərik. Ona görə də autizmli uşaqlar bu testi onların üzərində etmək çox rahat başa gəlir və biz nə çıxır ortaya bu testin nəticəsində? Bu testin nəticəsində çıxır ki, bu uşağın ümumi, tutaq ki, indi bugün uşağın 6 yaşı var, amma bunun psixoloji yaşı neçədir? 6-dırmı, 5-dirmi, 4-dirmi? Bu testin nəticəsində o çıxır. Bu testin nəticəsində çıxır ki, bu uşağın ünsiyyət bacarıqları hansı yaşdadır? Bu təqlid bacarıqları
qabarıqları hansı yaşdadır, bu uşağın incə motorikası hansı yaşdadır, böyük motorikası hansı yaşdadır, əl-göz koordinasiyası hansı yaşdadır. 6 yaşında uşaq bəzən 3 yaşına uyğun gəlir, 2 yaşına uyğun gəlir, 1 yaşına uyğun gəlir, yəni belə də olur hətta. Və hər bir o punkta çıxan ki, yaşlar var, tutaq ki, incə motorika 1 yaşındadır, 2 yaşındadır, biz baxırıq. Artıq aha, bu uşağın incə motorik inkişafı 1 yaşına uyğundur. Onu da izah edir, yəni incə motorik inkişaf nədir? İncə motorika, belə deyim də, ümumiyyətlə uşağı dəyərləndirərkən biz onun nəyinə baxırıq? Təqlidlərinə, incə motor, böyük motor inkişafına, əl-göz koordinasiyasına, ünsiyyət bacarıqlarına, sosial bacarıqlarına, bunlara mütləq biz baxmalıyıq. Yəni, uşağı bir şeyə görə dəyərləndirə bilməliyik. Bu 5-6 sahə birlikdə dəyərləndirilməlidir uşaqda. Deyəlim ki, nələrdir? Məsələn, təqliddən başlayaq, incə motorikaya hamısı onları izah edim mən. Məsəl üçün, belə deyim də, bir uşaqda təqlid bacarığı 6 yaşı var yoxdursa, bu uşağın inkişafı normal gedə bilməz. Yəni, bu, belə deyim də, bunun sübuta ehtiyacı yoxdur. Bu, bir aksiyonmadır. Yəni, normal inkişaf etmiş bəli, uşaq nəyisə təqlid etməyi bacarmalıdır. Təqlid bizim həyatımızın ayrılmaz hissəsidir. Biz hər şeyi təqlidlər yolu ilə öyrənirik. Məsəl üçün, baxın, uşaqlar inkişaf edir. 3 yaşında uşaqlar başlayır oyunlar oynamağa. Gəlir, məsəl üçün, bir həkimə gedir anası ilə, gəlir evdə həkim. Baxır sanki, o birisi otaqda bu həkimdir, nəsə yazır, iynə vurur. Gedir məktəbə qardaşı ilə, qardaşının müəllimini görür, gəlir evdə müəllim olur. Yəni, biz ona öyrətmirik bunları. Görür və təqlid edir. Sadəcə görür, gəlir, təqlid edir. Baxın, təqlid bizi həyata hazırlaşdırır. Təqlidsiz biz inkişaf edə bilmərik. Və çox təəssüflər olsun ki, bu cür uşaqlarda təqlid bacarıqları çox zəif olur. Biz məcburuq ki, o təqlidləri dərs prosesində, məşğələ prosesində, psixoloji məşğələlər prosesində o uşaqlara öyrədək. Bunun da xüsusi yolları var, xüsusi vasitələrdən. Qaldı ki, incə motorika, mən indi 5-6 mərhələnin hamısını birlikdə danışa bilmərəm. Mövzu çünki çox, çox böyükdür. İncə motorikanı sual verdi. Sadəcə ən vacibləri demək istəyirdim. Valideynlər diqqətli olsunlar. Uşaqlarında təqlid bacarığı yoxdursa mütləq şübhələnsinlər bundan. İncə motorika nədir? İncə motorika məsəl üçün bizim belə deyək də incə motorikamız inkişaf etməlidir. İncə motorika bizim barmaqlarımız məsəl üçün. Biz o uşaqlarla xüsusi plastininlə işlər edirik. Muncuq taxdırırıq. Burada onun həm əl-göz koordinasiyası inkişaf edir, həm incə motorikası. Bu uşaqlarda qısqaç hərəkəti deyilir buna ədəbiyyatlarda. Qısqaç hərəkəti yoxdur. Biz xüsusi bunları məşğul etdirik. Bu hərəkət çox vacibdir. Onlar hər şeyi bu cürünə istifadə edirlər. Yəni, kobud şəkildə istifadə edirlər. Yəni, bu hərəkəti inkişaf elətdirmək lazımdır. Onlarda, məsəl üçün, barmaq əllərini sadəcə bu şəkildə istifadə edirlər. Bir barmağından istifadə edə bilmirlər. Yəni, bunlar hamısı dərs prosesində uşaqlara öyrədilir. Halbuki normal inkişaf tempi keçirdən uşaqlara bunların heç biri öyrədilmir. O uşaq təqlidlər sayəsində görür və götürür. Bəli, ünsiyyətə qoşularaq bu proseslərin hamısını özü öz başına öyrənir. Amma inkişafında müəyyən ləngiməsi olan uşaqların hamısı bu dərs prosesinə, məşğələsinə daxil edilməlidir. Kəmalə xanım, bu autizm genetik mi keçir, yoxsa sonradan əmələ gəlmə bir xəstə? Məsələn, çox ata normal, bəli, ana normal, ancaq və nəsildə ümumiyyətlə belədir, autizm uşaq yoxdur və bəli. Və nəticə gəlir, evlad elə çıxır. Autizm genetikdirmi? Buna aid çoxlu biz məlumatlar əldə edə bilərik. Bəzi alimlər autizmin genetik olduğu yönündə israrlıdır. Amma biz genetik xəstəliklərə baxanda görə bilmirik ki, genetik xəstəliklər bu qədər artım ola bilər. Əgər bu genetik xəstəlikdirsə, Bu qədər artım olmamalıdır bunda. Niyə görə digər genetik xəstəliklərdə, məsəl üçün, belə deyim də, tutaq ki, bugün dünyanın bəzi bölgələri var ki, orada autizm 68 və yaxud 88 nəfərdən birinə düşür. Orada heç qohum evlilikləri yoxdur, orada heç yəni, belə şeylər yoxdur. Necə olur bu irsi keçir olaraq keçir? Bunu deyə bilmərik. Autizmi son illər əlaqələndirirlər təbiətin çirklənməsi ilə, geni dəyişdirilmiş qidalarla, yəni ən çox bunu ilə əlaqələndirilir. Hətta deyirlər ki, 20-ci əsrin 50-ci illərindən bəli, autizm xəstəliyi, yəni buna xəstəlik deyək, daha çox yayılıb. Nəinki ondan əvvəlki illərə. İllərdə.
Yəni bu düşünürsünüz gün gün, ki, həqiqətən günbəgün autizm problemi daha da çox artır. Mən bir belə bir aydınlaşdırma gətirəm. 1943-cü ilə qədər autizm bugünkü mənasında istifadə olunmurdu bu termin. Autizmli uşaqlara şizofreniya diaqnozu qoyulurdu. Amma 1943-cü ildən Kanyer adlı psixiatrın çalışmalarından sonra bu belə deyim problem erkən uşaqlıq autizmi adı altında yayıldı. Yəni belə deyim də, yəni autizm əgər sizin sözünüz kimi, əgər çox irsi bir xəstəlik olsaydı, bugün bu qədər artmamalıydı. Demək ki, burada başqa, təbii ki, genetik faktorlar ola bilər, önəmlidir burada. Amma demək ki, burada başqa faktorlar, amillər var ki, bunu sürətləndirən amillər var. Onlar da ən çox bu saat adı deyilir ki, ətraf aləmin çirklənməsi və geni dəyişdirilmiş qidalar bizim genofondumuzu zədələyir və ortaya bu cür növ uşaqlar çıxır. Bəzən hətta deyirlər ki, məsələn, autizmli uşaqlar, yəni bu xəstəliyə tutulma səbəbi valideynlərin uşaqlara diqqətsizliyi, bəli, az diqqət göstərməsi. Belə deyilir. Və üzr istəyirəm, hətta deyirlər ki, təhsilli ailələrdə, sizin mən kitabınızda oxumuşam, təhsilli ailələrdə bu daha çox müşahidə olunur. Bu, nəinki, məsələn, adi bir kənd mühitində böyümüş bir uşaqda, kənd ailəsində. Bu, belə deyim, Leo Kanyer'ın fikridir, həmin psixiatrın fikridir. Amma bu fikirlər öz təsdiqini tapmadı, təbii ki. Çünki belə bir şey ola bilməz. Sadəcə, Leo Kanyer ilk dəfə bu erkən uşaqlıq autizmdən danışanda bildirirdi ki, niyə görə bu uşaqlar, bilirsiniz, Kanyer o dövrdə elə bir yerdə bunun tarixçəsinə gedəndə, araşdıranda Kanyer'in işlədiyi mühit, yaşadığı yer elə bir yer idi ki, ona siz deyən kimi daha çox oxumuş ailələr müraciət edirdi və şəhər əhalisi müraciət edirdi. Amma ona görə bu qənaətə gəlmişdi. O, ona görə bu qənaətə gəlmişdi. Yəni, belə bir şey deyil. Autizm hər hansı bir psixologiyada insanlara məxsus bir belə deyim də, problem deyil, yəni bu ola da bilməz. Sadəcə o dövrdə bu qərara gəlmişdi, amma təbii ki, öz təsdiqini tapmadı. Autizm hər xalqda, hər etnosda, hər maddi səviyyəli ailədə oxumuş və yaxud oxumamış həmçinin ola bilər. Yəni, bununla əlaqəsi yoxdur. Sadəcə şəhər yerində, bəli, ola bilər ki, bu uşaqlara daha çox üstünlük rast gəlinə bilər. Nəyə görə? Çünki biz hazır qidalardan bəzən istifadə edir şəhər əhalisi. Buna yol verməmək lazımdır. Yəni, burada bir hardasa bir həqiqət payı var. Yəni, ümumiyyətlə sağlam insanlar, yəni söhbət autizmdən getmir. Biz paket ürünlərindən istifadə etməməliyik, sağlam qidalanmalıyıq, ev məhsulları olmalıdır, yəni meyvələr geni dəyişdirilmiş olmamalıdır, ölkəmizin məhsulları olmalıdır. Öz, belə deyim də, yəni başqa təbiətdən çox da bunları yer verməməliyik. Yəni, bunların hamısı bizim orqanizmimizə təsir edir və ortaya gələcəkdə, belə deyim, bu cürünə fəsadlar çıxar. Baxları, bir ifadə işlətdiniz ki, əgər valideynin birinci uşağıdırsa, daha çox çətinlik çəkir, nəinki ikinci, üçüncü. Yəni, bu mümkündür mü ki, valideynin, tutalım, bir ailənin üç uşağı olsun, üçü də autizm sindromu olsun? Bu, rast gəlinən halda iki uşaqlı ailələr, bəli, mənim praktikamda olub, iki uşağı var, ikisi də autizm sindromundan əziyyət çəkir. Rast gəlinən halda, amma mütləq deyil ki, yəni bir ailədə mütləq iki növbəti uşaq da autizm sindromlu olsun. Yəni, ola bilir, bəli. Yəni, aydındır. Tutalım, autizmli uşaq gəlirsə, müraciət edir. İlk davranışınız nə olur ona qarşı? Yəni, özünüzü həmin uşağa necə sevdirə bilirsiniz və yaxud da ki, artıq necə edə bilirsiniz ki, o sizi qabrasın, qəbul etsin? Çünki qəbul etmir, ünsiyyətə çox zəif keçir autizmli uşaqlar. Hətta valideynlərindən qıraqda olmurlar. Ancaq yəni, sizin təlim mərkəzinə gəlirlər, qalırlar və təlim keçirsiniz. Necə davranırsınız yəni ilk görüşdə? Baxın, uşaq dəyərləndirildikdən sonra, ondakı olan o problemlər, o nüanslar ortaya çıxdıqdan sonra biz artıq ona bir proqram tərtib edirik. O proqram, belə deyim də, müxtəlif steplərdən ibarətdir və hər stepdə biz artıq bilirik ki, bu uşaqla nəyin üzərində durmalıyıq. Artıq onun üçün vasitələr var.
uşağı oyunla cəlb etmək olar, müxtəlif metodikalar istifadə edə bilərik. Yəni, bir şəkildə onu təlimə cəlb edib, orada uşağın fərdi xüsusiyyətləri mütləq nəzərə alınır və onu təlimə cəlb edirik. Yəni, belə deyim də, bu mümkünsüz bir şey deyil. Mümkün olan bir şeydir. Hətta sadəcə biraz peşəkarlıq lazımdır. Aha, deyirlər ki, autizm sağalması mümkün olmayan bir xəstəlik kimi bəzən təqdim edirlər. Ancaq bu elə deyil, valideynlərin gözünü qorxutmuyor. Autizmdə, belə deyim də, biz hansı saytı açsaq, hansı kitabı açsaq, ilk sizin dediyiniz o sözlər, cümlələr bizim diqqətimizi. Bu da valideynləri çox üzür və başlayacaqları uzun yolun artıq qarşısında çox özlərini gücsüz və yorulmuş hiss edirlər. Amma belə deyil, autizmdə çox irəliləyişlər almaq olar. Artıq onun sağalıb-sağalmayacağını biz, belə deyim də, zaman göstərir. Yəni, ona Çox vaxt tələb edir. Mən hətta deyərəm ki, belə deyim də, biz autizmli uşağı, övladı olan ailə, onu fikirləşməməlidir ki, mənim uşağım sağalacaq və yaxud da yox, sağalmayacaq, ömür boyu belə qalacaq. Bizə suallar gəlir, mənim uşağım böyüyəndə ailə qura biləcəkmi, inusta gedə biləcəkmi? Bu suallarla valideyn özünü yormamalıdır. Bilirsiniz, biz onu düşünməliyik ki, biz bu uşağı nə dərəcədə qabağa apara bilərik? Onun hər bir nailiyyəti bizim üçün, belə deyim də, dəyərli olmalıdır. Özümüzü o hissəyə kökləməməliyik. Hələ ora qədər çox yolumuz var, onları qət etməliyik. Yəni, və bu da bizi sevindirməlidir və belə deyim də, sonunu o cürnə fikirləşib özümüzü işimizdən alıqoymayaq, valideynlərə deyirəm mən bunu. Mən hətta deyərəm ki, məsələn, bu sindrom, yəni autizm sindromlu uşaqlar daha çox, mənə bəlkə yanlış bilirəm, ancaq mənə elə gəlir ki, daha savadlı, çünki qavrama və yadda saxlama qabiliyyəti aidə uşaqlardan qat-qat güclüdür. Hətta autizmli cavanlar var ki, universiteti oxuyublar, bitiriblər. Var belə autizmli uşaqlar, universitet təhsili olanlar. Onlar, belə deyim də, autizm spektrum pozuntusu altına müxtəlif diaqnozlar girir. Asperger adlı bir autizm növü var ki, o Aspergerli uşaqlar, bəli, universitet məzunu ola bilirlər, onların güclü yaddaşları olur, hesabları olur, gözəl rəsim qabiliyyətləri olur. Bunlar ola bilər, amma bunu ümumi autizmə şamil edə bilməliyik. Çünki bəzən valideynlər, bilirsiniz, o sözləri eşidib, buna həvəslənirlər ki, mənim uşağım, belə deyim də, bir dahidir, yəni bu cürnə yanlış fikrə gəlməsinlər. Amma bunun özü bir stimuldur axı. Uzaqda yola çıxarkən böyük bir stimuldur ki, bəzən valideynlər bir müddətdən sonra o dahiliyi uşağında görməyəndə artıq çox geriyə dönüşlər olur. Ona görə bu cürnə yanaşmayaq. Yəni, biz, belə deyim də, ən idealı, ən yaxşısını götürməyək. Yolumuzu belə düşünək ki, yolumuz uzundur, amma irərləməsi mümkün olan yoldur. Biz o uşağımızı elə bir vəziyyətə çatdırmalıyıq ki, o uşaq həyatda bizdən asılı olmasın. Öz gündəlik, həyat bacarıqlarını özü etsin. Bu uşaq, belə deyim də, 20 yaşında da bizim övladımızda, 35 yaşında da. Amma biz 20-35 yaşında bu uşağı elə bir vəziyyətə gətirməliyik ki, onun sərbəst tualet təlimi olsun, onun sərbəst paltar geyinib soyunması olsun, o gedib özünə bir dənə çörək alıb gətirə bilsin, gətirdiyi çörəyi dilimləyib yiyə bilsin, meyvə yuyub yiyə bilsin. Yəni, gündəlik həyatda evimizin içinə girdik. Biz bank işçisi ola bilərik, psixolog ola bilərik, amma hamımız evimizə girəndə kişili qadınla özümüzün tələbatları var. Başlayırıq onları ödəmək üçün fikirlər, hərəkətlər eləməyə bax. Biz elə eləməliyik ki, autizmli uşaqlar evlərinin içində kimdənsə asılı olmasınlar, təmizliklərinə baxa bilsinlər. Evinin təmizliyinə baxa bilsin, paltarını quraşdırıb yuyə bilsin, onu asa bilsin, ütləyib geyinə bilsin. Yəni, biz bunlara köklənməliyik ən çox. Bəs biz körpə yaşlarında autizmlə məşğul olmağı, yəni təlimləri bildik. Bəs böyük yaşda, necə deyim, artıq tutalım ki, valideyn bilməyib, gətirib uşağı sizə verib 16 yaşında. Yeni yetməli dövrünü, bu daha çətindir. Onda siz təlimlərə necə başlayırsınız, necə aparırsınız bu prosesi? Başlayırıq, məsələn, bizim mərkəzimizdə dediyimiz kimi 13, 17, 25 yaşında, 26 yaşında hətta gənclər var sindromdan əziyyət çəkən. Bilirsiniz, yenə də onlar dəyərləndirilir.
həmin proqramlar üzrə. Yəqin ki, uşaqlara nisbətən daha çətin olar. Təbii ki, çətin olur. Çünki onun, belə deyim də, əgər 25 yaşında bir gəncin exhalaliyası varsa, 25 illik birikimi biz üzərində işləməliyik. Amma bir var ki, 7 yaşında bir uşağın exhalaliyası var. Onu, belə deyim də, onu daha asan aradan qaldıra bilərik. Hə, nəinki onu. Amma, belə deyim, yenə də ümitsizliyə yer yoxdur. Bu uşaqları öyrətmək olur təlimə. Düzgün təlimdə çox böyük irəliləyişlər əldə etmək olur. Əgər reaksiya vermirsə, sizin cəhdlər edirsiniz, təlimlər keçirsiniz, yəni dedi axı, bu fərdi bir şey, bir şeydir. Elə ola bilərmi ki, həmin uşaq sizin təlimlərinizə, keçdiyiniz bu dərsləri heç bir reaksiya verməsin? Elə bir şey yoxdur. Mən yaxşı məqama toxunduz. Baxın, bəzən təlim bizim həyatımızın elə bir saatını əhatə eləməlidir ki, belə deyim də, gündəlik həyatımızın böyük bir qismini əhatə eləməlidir. Yəni, təbii ki, siz deyən, dediyinizdə haqlar. Gündə neçə saat məşğul olursunuz uşaqlar? Bir saatla, bir 45 dəqiqə ilə biz istədiyimiz nəticələrə gələ bilmərik. Bu mümkün deyil. Və bir də ki, yaş irəliləmişsə. Gündəlik, belə deyim, 6-7 saat bu uşaqlarla təlim keçirməlidir. Bu mütləqdir və vacibdir. Və bir uşaq sürəkli olaraq 6-7 saat gündə minimum 5 saat eğitim ala bilirsə, təlim qəbul eləyirsə, o uşağın irəliləməməsi mümkün deyil. İrəliləmirsə, artıq orada pedaqoqi günahkardır. Onun psixoloq logopedi günahkardır. Çünki xüsusi bir proqram var və o proqramla, belə deyim də, bu uşaqlar mərhələ-mərhələ irəliləyirlər. Yəni, 5-6 saat gündə təlim alan uşağın irəliləməməsi mümkün deyil. Yəni də dediyim kimi, yəni ona görə valideynlərə deyirəm ki, qətiyyən ümitsiz olmayın. O uşaq nə qədər, belə deyim də, beyni nə qədərə onun müsaiddirsə, ora qədər psixoloqlar onu apara bilər. 4-5 saat ərzində siz təlim mərkəzində uşaqlarına məşğul oldunuz. Bəli. Ev mühitində, valideyn, bəli. Bəli, ailə çox önəmli faktordur burada. Məsəl üçün, ev mühitində biz burada öyrətdiyik ona nə isə, ailə evdə ümumiləşdirməlidir. Tutaq ki, bugün uşaq, məsəl üçün deyirəm, belə deyim də, hər hansı bir qayçı tutma bacarığını kəsməyi öyrənim. Valideyn bunu evdə də ona etdirməlidir və yaxud hər hansı bir rəngi öyrənibsə, o dərs prosesində qalmamalıdır. O valideyn evdə də bəli gedib, məsəl üçün, hər hansı bir nə isə göstərib, qırmızı nə isə gətir və yaxud göy nə isə gətir. Yəni, ümumiləşdirmə mütləq vacibdir. Mütləq, yəni onsuz olmaz. Onu belə başa düşdüm ki, gün ərzində uşaqlara nə təlim keçirsinizsə, həmin təlimi eyni zamanda valideynlərdədir. Valideynlə, bəli, biz köməklə işləməliyik. Valideyn bizə yardım etməlidir bəzi məqamlarda. Çünki, məsələn, bəzi davranış problemləri var ki, uşaqlarda. Onlar, uşaqlar o davranışları edirlər və elə bir, necə deyim, elə artıq istifadəyə keçir uşaqlar onu. Mən bunu etsəm, onsuz da valideyn mənə güzəşdə gedəcək. Ona görə də onların qabağında belə deyim də sınmamalıyıq. Yəni, bunu uşağa qışqıraraq, bağıraraq yox. Yəni, düzgün və dürüst, səbirlə, tutarlı olaraq, bəli, dediyimizin üzərində durmalıyıq. Uşağı o istiqamətdə yönləndirməliyik. Mən, məsəl üçün, yeni çıxıb Autizm və Təlim kitabı müəllifi özüməm. Burada valideynlər çox gözəl yararlana bilərlər, eyni zamanda mütəxəssislər. Necə dərs keçilməlidir, biz nələrdən istifadə etməliyik, valideyn nə etməlidir, müəllim necə işləməlidir uşaqla mərhələli şəkildə həmin bu kitabdan istifadə edib yararlana bilərlər. Yəni, belə deyim də, bir stolüstü kitabları ola bilər. Və bəzən çox təəssüflər olsa ki, bu uşaqlarla pərakəndə dərslər keçilir. Məsəl üçün, tutaq ki, yəni, deyirsiniz, gözləmə, qrup şəklində dərs keçirilməlidir? Yox, yox, tək fərdi şəkildə. Məsəl üçün, uşağın gözləmə bacarığı yoxdur, uşaqla rəng öyrədilir. Yəni, bu, belə deyim də, bunu valideynlərə də bildirmək istəyirəm ki, belə şeylə rastlaşırsınızsa, artıq uzaqlaşın oradan. Uşağınızın vaxtını. Çünki hər şey etapla. Təbii ki, mümkün deyil. Akademik bacarıqları öyrətməmişdən əvvəl, akademik bacarıqlara hazırlığı öyrətmək lazımdır. O nədir? Akademik bacarıqlara hazırlıq, oturma, gözləmə, mənə bax. Bunlar akademik bacarıqlara hazırlıqdır. Bunları öyrənməmiş uşağa rəng öyrətmək, nə bilim, şəkil çəkdirmək olmaz. Bu, gülünc bir şeydir. Yəni, ona görə deyirəm ki, hər şey mərhələli şəkildə gedərsə,
Allahın izni ilə böyük nəticələr almaq olar. Autizmli sindromu uşaqlarda öz mənini qavrama neçə yaşında olur? Öz mənini qavrama. Belə deyim, biz öz mənini qavrama hər şeyi normal psixologiya ilə müqayisə edirik. Yəni, tipik uşaqlarla müqayisə edirik. O uşaqlarda necə baş verir? Amma bizim bu autizmli uşaqlarda necə baş verir? Öz mənini qavrama, belə deyim, uşaq artıq 1 yaş 6 aylığından sonra öz mənini qavramağa başlayır. Bunu normal müxtəlif bəli, hə, testlərlə də etmək edib bunu göstərmək olar valideynə. Ondan əlavə, baxın, uşağın nitqi formalaşır, 2 yaşından sonra başlayır uşaq neynəməyə, belə bir cümlələr qurmağa, mən özüm, mən edirəm, belə bir sözlər deyir uşaqlar. Bax, bu onun mənini və yaxud hər şeyə etiraz edir, bu onun məninin formalaşdığının bir göstəricidir. Amma autizmli uşaqlar öz onlara bu biraz çətin gedir. Bu da yenə də təlim prosesində öyrədilir. Onlar üçüncü şəxsin təkində özlərini təqdim edirlər. Məsəl üçün, deyir ki, su istəyirəm, yox. Su istəyir. Bəli, bu şəkildə danışırlar. Su istəyir və yaxud su istəyirsən. Onun öz mənini qavraması, yəni nə qədər vaxtınızı alır? Necə onu başa salırsınız ki, məsələn, o istəyir, yox, mən istəyirəm? Bunun üçün müxtəlif çalışmalar var. Məsələn, güzgü qarşısında çalışmalar var. Ondan əlavə, uşaq nə isə, məsəl üçün, adi bir şey, rənglədi, boyadı, tutaq ki, bir dairə boyadı və yaxud nə isə bir mozaika taxdı. Tutaq ki, sonda, məsələn, bunu kim etdi? Göstərərək, güzgüyə baxaraq ona onun etdiyini, bəli, hə, bunu tutaq ki, etdi, hə. Bu şəkildə öyrədilir uşaqlara. Aydın, çox təşəkkür edirəm. Çox sağ olun. Dəvətimizi qəbul edib gəldiyiniz üçün. Təşəkkür edirəm, sağ olun. Bax, belə hörmətli tamaşaçılar, bizim vaxtımız artıq yekunlaşdığı üçün proqramı burada dayandırmalı oluruq. Qonağımız Uğur İnkişaf Mərkəzinin psixologu Kəmalə Əliyeva idi. Biz bugün onunla sindromlu uşaqların təlimindən, ümumiyyətlə autizm sindromlu uşaqların təlimindən və autizmin nə olduğundan danışdıq. Növbəti görüşlərə qədər sağ olun.